reklam agentliyi olan Şahin TV kanalından salamlayırıq və sizin nəzərinizə bugün bir məsələni çatdıracağım dəyərli izləyicilərimiz. Ağdam rayonunun Uzanlı qəsəbəsinə gəlmişik və burada bu gözəlliyində bir evlə hələ də indiyənə kimi belə çəkilişlərimiz olub. Bu gözəlliyində full remontlu bir ev görməmişəm, nə də sizə göstərməmişəm. Və dəyərli izləyicilərimiz hal-hazırda daxil olaraq evimizin içinə, məhəlləmizlə, evimizlə tanış olun. Və nəzərinizə çatdırım ki, bu evin mebelləri içində olmaq şərti ilə satılarsa başqa bir qiymətdir və içində mebel sistemi olmamaq şərti ilə satılarsa tamam başqa bir qiymətdir. Qiymətlər haqqında da məlumatları ekranda yazacaq dəyərli izləyicilərimiz. Hal-hazırda daxil olaraq evimizin içinə tanış olun. İlk öncə həyətə daxil olduğumuz zaman burada çox gözəl bir tavanı da mebellə, taxtalarla hazırlanmış çardaqla sizi tanış edirik gördüyünüz kimi və ondan sonra daxil oluruq həyətimizlə sizi tanış edirik. Gördüyünüz kimi qəşəng meyvə ağacları olan bir həyətimiz var. Və dəyərli izləyicilərimiz, nəzərinizə bir məsələdə çatdırım ki, burada həyətimizdə yerləşən bir dənə əl evimiz var. Əl evindən sonra 12 çox məhəllənin içində yerləşən başqa bir tikililər də var. Onlarla sizi tanış edirik. Belə bir sanitar qovşaq var, tam hazır deyil, amma alan adam özü, buradan beləsini özü hazırlatdırıb zəhəlini göstərə bilər. Və əlavə də burada gördüyünüz kimi başqa bir əl evi var, gördüyünüz kimi. Və sonra burada mini bir dənə düzə toyuq, düzə belə saxlamaq üçün yer var. Və əlavədə burada setka var. Əlavədə burada bir dənə otaq var. Burada bir dənə toyuqçuda saxlamaq üçün əlavə bir dənə fili var. Dəyərli izləyicilərimiz, hal-hazırda daxil olaraq evimizin içi ilə tanış edirik, dəyərli dostlar. Və dəyərli dostlarımız, hal-hazırda daxil oluruq. Heç vaxt, heç yerdə görə bilmədiyiniz qədər gözəl bir evin içi ilə tanış edirik. Gördüyünüz kimi 5 pilləkən qalxdıqdan sonra ilk öncə bizi mətbəx qarşılayır və gördüyünüz kimi çox gözəl mətbəx var. Bu evimizin həqiqətən də full remontlu bir mətbəxdir və bütün sistemdə özünüz görürsünüz ki, komfortlaşdırılmış formada yığılıb. Və dəyərli dostlar, mətbəxi tərk elədikdən sonra bizi evin foyesi qarşılayır gördüyünüz kimi. Hal-hazırda evimizin foyesi də çox gözəl bir tavanla yığılıb. Çox gözəl aboyla da çıxarlar, qəşəng remont olunub və dəyərli izləyicilərimiz hal-hazırda daxil oluruq evimizin ayaq yolusuna gördüyünüz kimi. Və dəyərli izləyicilərimiz ayaq yolunu tərk elədikdən sonra